Dərs zamanı sinif kiçik qruplara bölünərək layihə üzərində işləyirlər. Qrupların birində fikir ayrılığı yaranır. Üzvlərdən biri digərlərinin onu dinləmədiyini iddia eləyərək qışqırır və qrupdan ayrılıb tək oturur. Bu hal yaşana bilir sinifdə, bəli. Digər üzvlər isə həmin şagirdin xaraktercə çətin olduğunu bildirərək işi onsuz davam etdirmək istəyirlər. Sosial-emosional öyrənmənin prinsiplərini rəhbər tutan müəllim bu vəziyyətdə tətbiq edəcəyi ən effektiv yanaşması hansıdır? Sosial-emosional öyrənmə nədir? Biz dərsdə ancaq məktəbdə akademik fəaliyyəti, nailiyyəti, akademik məsələləri inkişaf elətdirməyi hədəfləyiriksə yanlış edirik. Çünki sosial bacarıqlar, emosional bacarıqlar da məktəbdə akademik bacarıqlarla bərabər formalaşdırılmalıdır. Yəni, uşaq 11-12 il məktəbə gəlir və o müddət ərzində uşaqla sosial bacarıqlar, ünsiyyət, qarşılıqlı anlaşma, bir yerdə komanda şəkildə işləmə və s. kimi bacarıqlar və eyni zamanda emosional bacarıqlar inkişaf elətdirməlidir, amma bu ayrıca yox, akademik fəaliyyətlərlə bir yerdə, birlikdə. İndi burada da bir şagird problem yaşanır, üzvlərindən birinin onu dinləmədiyini iddia eləyir, qışqırır, gedir, tək oturur və s. Müəllim həmən bu sosial-emosional öyrənməni necə tətbiq edə bilər? Adı deyir, şagirdə qrup daxili intizam qaydalarını xatırladıb, tapşırığın vaxtında tamamlanması üçün dərhal yerinə qayıtmasını tələb edə bilər. Müəllim bunu tələb edə bilər, uşaq da qayıdıb işləyə bilər, amma onun fikri işdə olmayacaq. Ona görə, yəni gördüyü işdə olmayacaq, ona görə sosial-emosional öyrənmənin prinsipləri burada öz əksini tapmış olmur. Uşaq vizual olaraq, kənardan görünüş olaraq müəllim tənbihlədi, uşaq qayıtdı, qrupda işlədi. Effektiv işləyəcəkmi? Yox. Ona görə A variantı deyil. B. Sinifdəki ümumi iş ahəngini qorumaq üçün qrupdan ayrılan şagirdlə fərdi məşğul olur. Bu yanlışdır. Yəni, biz həmən şagirdlə fərdi məşğul olaq. Baxı, bizim işimiz həmən uşaqla fərdi məşğul olmaq deyildir və digər qruplar qalacaq. Axı, biz onlara da fasilitatorluq eləməliyik. Ona görə o yanlışdır. Digər üzvlərə isə fəaliyyətin mövzu tərkibində bitirməyə çalışırlar. Burada səhvlik var. C. Tərəfləri bir araya gətirərək hər bir üzvün ardıcıllıqla digərinin fikrini öz sözləri ilə təkrar etməsini. Buradakı problem nə idi? Üzvlərdən biri digərlərinin onu dinləmədiyini iddia edir. Müəllim neyini? Dinləməni təmin edir. Deyir ki, hər bir üzv ardıcıllıqla, yəni məndən əvvəl filankəs söz deyibsə, mən həmən adamın dediyini, onun dediyini öz sözlərimlə ifadə edirəm. Bu məni məcbur edir ki, onun dediyinə qulaq asım, dinləyim və təkrar etməsini və yalnız bundan sonra öz argumentlərini səsləndirməsini tapşırır. Bəli, cavab C variantı. Yəni, mən məndən əvvəlki qrup üzvünün dediyini öz sözlərimlə ifadə eləməliyəm, bunun üçün dinləməliyəm ki, ortada dinləmə problemi həll olunsun. Ondan sonra öz fikrimi əsaslandırmağım lazımdır. Yəni, deyirəm ki, filankəs deyir ki, bu məsələyə belə yanaşmaq lazımdır. Amma mən düşünürəm ki, onun dediyini parafraz edirəm, sonra öz fikrimi bildirirəm. C variantı doğrudur. D. Şagirdlərin müstəqil problem əldə etmə və sosial uyğunlaşma bacarıqlarını təbii şəkildə inkişaf etmək üçün prosesi dərsdən sonra müdaxilə edir, tamamilə yanlış ifadədir. Dərsdən öz-özünə inkişaf eləsin deyə bunu dərsdən sonraya saxlayaq. Belə bir şey yoxdur. Y. Münaqişə edən tərəfləri sinif qarşısına çıxararaq hər birinin mövqeyini dinləyir. Belə bir anlayışda addım da yanlışdır ki, biz münaqişə edən tərəfləri sinif qarşısına çıxardırıq, hər birinin mövqeyini dinləyirik. Yəni, bu bir qrupun daxilindədirsə, orada həll eləmək lazımdır. Bu, həmən heç qrup daxilində deyil. Sinifdə 2 şagirdin, belə 3 şagirdin problemi olsa, biz onları sinifin önünə çıxardıb, hamının içərisində müzakirəyə çıxartmağımız yanlışdır. Digər şəkildə münasibət bildirməsi və kimin problemi həlli üçün kollektiv şeydə qərar etməkdən. Nəysə, bu doğru ifadə deyil. Yəni, olaraq, yanaşma olaraq doğru yanaşma deyil. Ona görə cavab C variantı.